Soğaz çayına sel gələrsə, bax belə olur. Aşağıki qum kariyerləri yer o qədər dərinlədiblər ki, burada çox böyük su miqdarı gedir. Ancaq yerin qumlu olduğu üçün yerin dərinini yırtırlar. İndi bu qum, bu su kəsiləndən sonra burada 3 metr dərinlik olacaq. Bu 3 metr dərinliyi bu sel yaradır. Ancaq mərdimazarlı insanlar buradakı kariyer sahiblərini şərlədilər ki, o bu dərinlikdə yer qazıbdır. Ona görə burada bir qatalar baş verir. Burada görünür sunun miqdarı. Çox böyük miqdarda sudur. Orada haradasa metr yarım ərazidən metr yalın bir kanalın içinə düşür, o sürətlə gəlir. Bax, burada belə görünür ki, nə qədər böyük bir su kütləsi var burada. Buradan da bax, o dar yerə girir. Orada da 3 metr, 4 metr dərinlik yeri girtir. Elə bir kanal açır. Səbəbini də indi göstərərəm sizə. Gördüyünüz kimi burada bir ensiz kanal əmələ gəlir. Bütün əraziləri yuya-yuya orada haradasa 4 metr, bəzi yerlərdə 5 metr dərinlik var sudan yuxarı. Və aşağısında 2 metr, 3 metr bu suyun kütləsi var və dərinliyi var. Bu gördüyünüz əraziləri, bax buradakı qum kariyeri var. Neymət adında bir adamındır. Onun da şəriki var Azər. Onların da yuxarı vəzifəli qohumları var. Kimisinin PKB tərəfdə, kimisinin prokuratura tərəfdə. Bax bu şəkildə əraziləri o qədər dərindən məhv eləyiblər ki, 7 metr, 8 metr. Bax o gördüyünüz yerlərin hündürlüyünə baxın, tər məhv eləyib. Buradakı hündürlüyə baxın. Sıldırım qayalar əmələ gəlir. 7 metr dərinliyində, 8 metr dərinliyində qum istehsal eləyir, xır istehsal eləyir. Öz əraziləri çox az olduğu halda bütün gördüyünüz bu ətraf əraziləri zəbt eləyib. İçindəki maddələri, xeyirli maddələri oğurlayır. Öz istifadəsində işlədir. Korrupsiya əməllərindən, vergi işçilərinə, ekologiya işçilərinə, fövqəladə işçilərinə vergi verərək, yəni patent verərək, rüşvət verərək, bax belə fəlakətlərə səbəb olur. Bu gördüyünüz ərazidə 1 hektar ərazi, o birisi kariyerin və yarım hektar ərazi də aradakı məsafə olmalıdır ki, belə fəlakətlər olmasın. Bəli, bu yüksəklikdən su gedirdi hər zaman. İndi bu qədər dərinə 5 metr, 6 metr, 7 metr dərinə su düşüb. Bu gördüyünüz yerin mən videosunu çəkmişdim. 3 metr dərinliyində göllər var idi. İndi hal-hazırda hamısını belə qum materialı gəlib doldurur. Belə təxribatçı insanlardır bunlar. Polisə şikayət elədik, müraciət elədik. Onlar da başından o öz elədilər ki, bizə aid deyil. Biz bunda cinayət işi görmürük. Bax belə Qazaqda öz başınalıq var.